Keçirik digər süjetə. Əlbəttə ki, səhər proqramlarının ən vaz keçilməz mövzusu, ən populyar mövzusu sağlam həyat tərzi ilə bağlı olan süjetlərdir, mövzulardır. Bu dəfə yürüyüşdən danışacağıq. Müasir insanın çox vaxt fitness zallara, nə bilim, getməyə, müxtəlif idmanla, növləri ilə məşğul olmağa vaxtı çatmır. Amma yürüyüş etmək üçün xüsusi bir vaxt lazım deyil. Məncə, yürüyüş etmək üçün sadəcə avtomobildən imtina etmək lazımdır. Özü də bu tıxacları nəzərə alsaq, məncə ən gözəl yol məhz bax, bu piyada yürüyüş etmək, bax, bu növü, idman növünü seçməkdir. Çünki bu zaman həm sağlamlığınız yəni düzələcəkdir, müəyyən problemlər, ürəklə bağlı problemlər varsa aradan qalxacaq, həm də indi arıqlamaq istəyənlərin sayı çoxalıb, bilirsən, həm. Bəli. Yəni bu günün trendidir, hamı istəyir ki, formada olsun və düz də eləyirlər. Ən yaxşı, ən belə ucuz, belə deyəm, hətta heç bir xərc tələb etməyən demək, vasitə, idman vasitəsi bu məhz yürüyüş etməkdir. Mütəxəssislər deyirlər ki, gündə 10 min addım atmaq lazımdır. Aha. Yəni, ondan az olanda effekt verir. Ancaq mən sizə deyim ki, mən özüm də çox yeriməyi sevirəm. Bəzən Bakını başdan ayağa ayaqla gəzirəm. İctimai nəqliyyatdan istifadə etdiyim üçün bəli, ayaqlarıma mən çox belə əhəmiyyət verirəm. Yəni, yeriməyə mən sizə deyim ki, əsas insan üçün onurğa sütununu düz saxlamaqdır, müvazimətini düz saxlamaqdır, yerişdir və s. Bunlar ikinci dərəcəli. Əsas, bax, mən deyərdim ki, onurğa sütununuzu çalışın, düz saxlayın, idarə edin. Mən uzun müddətdir, bax, bu idmandan çox məşğul olmuşam, bilirəm nə. Bax, görürsən nə qədər nüansları var. Yəni, yürüyərkən onurğa sütununun düz saxlanması, qamətin düz saxlanması, həmçinin yürüyüşün sürəti, bunlar çox əhəmiyyətlidir. Məncə, süjetdə bütün bunlara aydınlıq gətiriləcək. Baxaq. Bilirsiniz ki, insan gün ərzində neçə addım atmalıdır? Yox. Özünüz neçə addım atırsınız? Çox olar da. 2000 addım. Yəni elə olur ki, çox gedəndə 5000 addım əsasən. Çox gəzirəm sadəcə. Addımlarınızın sayını bilirsiniz? Yox. Mütəxəssislər bildirirlər ki, sağlamlığında heç bir problem olmayan insanlar gün ərzində azı 10000 addım atmalıdırlar. Bu, əzələlər, qan damar sistemi ilə yanaşı, əsasən də ürək üçün çox xeyirli hesab olunur. Əgər xəstə deyilsə, bəli 10000 addım atmalıdır. Əgər yox xəstədirsə, bu 5000 addım, 3000 addım atmalıdır və o vaxta kimi gəlib çatmalıdır ki, 10000 addım və ürək qan dövranı və ürək yaxşı işləsin deyə. Yeyirlər, hərəkət olmur və yaxud oturaqlı işləri olur. Deyək ki, misal üçün, hansısa bir işlə məşğul olur, ona görə onlarda qanlarında laxtalanma olur. Bunlar da məsləhətdir ki, bəli, 10000 addım atsınlar, yəni hərəkətdə olsunlar ki, daima hərəkətdə olmaqları bunlar sağlamlığı üçün yaxşıdır. Gün ərzində nə qədər addım atdığını bilmək üçün telefona xüsusi proqram yükləyən vətəndaşlar da var. 3 saat da olaraq ki, gəzirəm, proqram var telefonumda, o da göstərir. 1658 dənə addım atdırılmış əməlik. Axşama qədər nə qədər olur? Bir 3000-dən çox olur. Mən hər səhər idmanla məşğul olam. Səhər saat 6-da gedirəm, 10000 addımımı idmanımı eləyib evə gəlirəm. Necə sayırsınız o addımlarınızı? Navigator. Telefonda. Məşqçi Elşən İsmailov deyir ki, bəzi xəstəliklərdən əziyyət çəkən vətəndaşlar bu məsələdə daha diqqətli olmalıdırlar. Asma xəstəliyidir, onun da məsələn deyək ki, yerişi 3000, maksimum 5000. O da məsəl üçün istirahat elə-elə gəzə bilər də. Yəni birdən-birə yox, mən niyyət qoyuram ki, məqsəd qoyuram ki, qabağıma 5000 gedəcəm, bu ürəyə oluna qruskadır. Ürəyində problem varsa, yəni bu ona olmaz. Yəni yavaş-yavaş yerişlərindən, deyək ki, bu günlərim 2000 yeriş yeridir, sabahsı 3000. Yavaş ürə görür ki, özünü rahat istəyir, ürək rahatdır. Bəli, ondan sonra artırır. Əlbəttə ki, artır 10000-ə çatdırır, bacarır 10000-dən çox eləsin. Heç bir ziyanı yoxdur. Alimlərin fikrincə, aktiv həyat tərzi keçirən insanlarda qəfil ölüm riski 20-30% daha azdır. 10000 addım atmaq həm də bədən quruluşunun bir qaydada qalmasına kömək edir. Amma gün ərzində yüksək kalorili qidalarla qidalandıqda bu addımların da bir faydası olmur.